Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Sizlərə gözəl təklifim var. Büdcəsi az olub, geniş, çox otaqlı ev axtaranların nəzərinə. Evimiz 3-ə düzəlmədir. Qiymət əla qiymətdir. Yerləşdiyi yer marşruta, məktəbə yaxındır. Həyətinə bir maşın rahat daxil ola bilir. Evimiz hardasa Beşiktaş kürsü üzərindədir. Belə bir üz görünüşü var. Su xətti var, kombi xətti var, qaz xətti var, işıq xətti çəkilib. Bir sözlə yaşayışa tam yararlı bir evdir. Yağış sularının getməsi üçün trap, zirzəmisi. Qiymət də çox münasib. Qiymət 2 otaqlının qiymətidir. Elə bil sizə 3 otaqlı veririk. Daxil oluruq evimizin içinə. Otaqlar dəhliz vasitəsilə bölünür. Hər otağın öz ayrıca işıq sistemi var. Burada yerləşir geniş qonaq otağı ilə mətbəx. Mətbəx mebelini yığdıqda burada əlavə geniş yer qalır. Zal kimi istifadə olunur. Yəni ki, 2 dənə spalni, ayrıca yataq otaqları. 2 otaq qiymətinə. Bax, baxın, hörmətli izləyicilərimiz, qabaqlarını heç bir maneə kəsmir. Otaqların pəncərə kombi xətti çəkilib. Pəncərəsi yola baxır. Hara yola? İşıqlıdır. Divar görünmür. Elə evlər var ki, açırsan pəncərəni, birbaşa divarı görürsən. Burada yerləşir evin ikinci bir yataq otağı. Evimiz 3 otaqdan ibarət, hörmətli izləyicilərimiz. Qiymət 52 min AZN-ə deyilir. Bunun da pəncərəsi öz həyətinə baxır, hörmətli izləyicilərimiz. Baxın, bax, bu sanitar qovşağıdır. Sanitar qovşağında əl yüz yuyan, güzgü, duş, unitaz, hər bir şərait var. Su yerlərinə qədər çəkilib. Yəni hamısı bunların puldur. Aksesuarlar elə bir 500 manat getirir. Usta quraşdırılması 600 manat. Bu şeyin üstündə də hörmətli izləyicilərimiz, bax, qrafları görürsünüz və bir də slip. Oradan çənd olduqda axır su gəlir, bilirsiniz çənd olub. Yarım tonlu əlavə ehtiyat su çəndi var. Bu həyət evlərində özü də bir ehtiyat su çəndinin olmağı özü də bir özəlliyidir bunun. Yəni bu qədər. Evimizlə sizi tanış etdim. Videolarımızın davamı olacaq. Yəni videolarımız, yeni videolarımız olacaq. İzləmədə qalın inşallah Allahın köməkliyi ilə. 52 min AZN-ə real müştəriyə endirimimiz olacaq. Sağ olun, inşallah görüşərik.